Niye bu yaşta ben bunu ansız ansız almak? Ansız almaya göre? Kime göre? Nesmi Rancı'ya başına göre. Defalarla gitmişim, yazmışım. Hiç soruşmuyor bir. Soruşmuyor ki insan sen kimsen, mesleğen. Senin derdin nerede? Kanalımıza Lirik rayon sakini şəhid qardaşı Teymur Maşaya müraciət edərək deyir ki, onun anası xəstə olduğu halda ona heç bir köməkliyin dövlət tərəfindən edilmədiyini və şəhid ailəsi olaraq diqqətdən kənarda qaldığını deyir. Şikayətçi şəhid ailələrinə ev verilmə növbəsində olsa da, indiyənəcən hələ də evlə təmin edilməyiblər. Bundan əlavə olaraq Teymur bəy yaxın bildiyi şəxsə Nikol Bankdan zamin duraraq həmin şəxs kredit götürüb. İndi isə üstündən illər keçdikdən sonra Leo Bank ona heç bir xəbərdarlıq etmədən onu məhkəməyə verib və hazırda əmək haqqından 20% tutulur. 3 oğul atası bu pulu ödəyə bilmədiyini, ailəsinin maddi imkanını isə buna yol vermədiyini deyir və üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Maşir Teymur Mütəllimoğlu, Reyşan Şiyaban kəndində yaşamışam. Hal-hazırda Bakıda Kirədə yaşayıram. Kirə dedikdə bura qardaşımın himayəsində olan anamla birgə. Anam şəhid anasıdır. Qardaşım Maşir Nemət Mütəllimoğlu 1992-ci ildə Qarabağ uğrunda, birinci Qarabağ uğrunda gedən döyüşlərdə Zəngilan rayonunda şəhid olmuşdur. Bəs ikinci qardaşım Maşir Mahir Mütəllimoğlu 1996-97-ci illərdə terrorçular tərəfindən metro hadisəsində partlayış zamanı orada həlak olmuşdu. O da hərbiçi idi. Maşir Əhməd Mütəllimoğlu hal-hazırda Afqanistan veteranıdır. Özüm anamla birgə yaşayıram. Demək 1991-ci ildə şikayətimiz ondan ibarətdir ki, 1993-cü ildən bu günə qədər Leyş oyunda yaşadığımıza baxmayaraq, hal-hazırda anam Nəsimi rayon qeydiyyatındadır. Qeydiyyatında deməli, bugünə qədər, 93-cü ildən bugünə qədər nə bir icra orqanı, nə bir qurum, dəfələrlə şikayət eləməyə baxmayaraq, həm evlə bağlı, həm sosial işlərlə bağlı, düz deyə ehtiyacımız olmuyor. İndi də yoxdur şükürlər, amma anamın səhətlə bağlı bir dəqiqə ailə vəziyyətini nəzər alaraq, 10 baş ailələr farklı bir evdə yaşayır. Sosial bir dəfə ona yazmışam evlə bağlı, heç qəbul eləmir, heç yaxın buraxmırlar, belə deyək. Nəsimi rayon icra hakimiyyətinə yazmışam dəfələrlə. Şikayətimə baxmayaraq heç bir yaxın buraxılmır. Anam da gördüyünüz kimi qoca adamdır. Aldığı əmək haqqını inansız üstünə qalıb mən qoyub onu iğnə dərmanı günlə çatdırıram. Özüm 3 oğul atasıyam. Ən böyük oğlum 11-də oxuyur. İkincisi 9-da, üçüncüsü 7-də. Sabah bunların gələcəyi var, bunların əsrə getməyi var. Yəni, bizi vəziyyət elə bir vəziyyət gəlib çatıb ki, inanırsız banklar tərəfindən bir yığılmışam oğaza. Bizi o həddə çatmışam ki, ərzə verib işdən çıxırıb. Kimsə kredit götürüb vaxtı ilə, mən ona zamin deyəmişəm 2014-cü ildə. 2014-cü ildə Nikol Bank bağlandan sonra Leo deyilən bank, deməli, 2016-dan bəri mənə heç bir demədən, heç bir təqdimat yazmadan, bir çağırış elətmədən mənim haqqımda qərar çıxardı məhkəmə qatmaması ilə əmə haqqımın 20%-ni bu dəqiqə halarda tuturur ki. Bunları qoydu qırağa. Mənim problemim budur ki, anamın səhəti ilə bağlı. Ayda heç olmadan bir dəfə mən bunu yoxanış aparıram. Ürək təzgi, beyin təzgi, gözlərindən əməliyyat olunub, ikisindən əməliyyat olunub. İkisindən əməliyyat olunub. Düzdür, hamısını öz gücümlə eləmişəm. Yazmışam sosial telefonuna, bir şəhid qardaşı kimi, bir şəhid anasına kimi. Heç nə istəməmişəm onlardan. Sadəcə bir həkim, normal bir həkimə yönəndirsinlər mənə. Onu da eləmirlər. Demişəm, mən sizin pulunuzu da istəmirəm. Öz gücümdən eləyirəm. Hal-hazırda, bugünkü gündə, inan Allaha deyirəm, elə bir vəziyyət gəlib çatıb ki, çatdırmaq qeyri-mümkündür. Düzdür, öz gücümə saxlamışam, şükür Allaha bugünə kimdən. Sadəcə bu banklar tərəfindən bilir, mənə bizi sıxıblar, heç bir adım ata bilmirəm. Oğumdan gələr ki, bəs yaxın adamdır, bir köməklə, buna zamin deyəsi, nə bilim, evlə bağlı problemlər var, kredit götürmək istəyir. Mən də zamin deyəmişəm buna. Mən heç bilməmişəm bunun götürdüyü məbləq nə qədərdir, açıq edeyim. Yəni, qətnama da var, at familiyasında bilirlər, bu deyək qazaq rayonunda yaşayır həmin adam. Sonra, deməli, 2014-də mən zamirində qalandan sonra 2016-cı ildə
Mənim müqavilə vaxtı bitirmiş artıq orada. Bunlar oradan qatlanma qərar çıxardılır mən. Birbaşa, deməli, 2021-ci ildir artıq. Bu 5 il müddətində heç bir bank tərəfdən mənə çağırış olunmur. Bu dəqiqə ödəyici öz işində, gücündə, ustadandır, nə işlə məşğuldur. Çünki Milli Banka yazınca bu barədə bir məhkəmə tədbir müraciət edeyim ki, bir ailə vəziyyəti ilə bağlı bir araşdırma edeyim, ondan sonra siz mənim haqqımı tutun. İki nəfər qalıb orada mənim niyə haqqımı tutulur, hansı səbəblə tutulur. Ödəyici deyir ki, mən ödəyirəm, qorası sən məni ver məhkəməyə. Amma ödəyici belədir ki, ödəyici qalıb orada, amma bu ödəyici məhkəmə vermir. Bank nümayəndəsi mənə deyir ki, səni deyir, ki, mənə lazımdır, mən gedimək başımı ona yazdırdım. Fakt sən işləyirsən, sən həm haqqında mən tuturam. Mən bu dəqiqə 3 oğlan uşağı böyüdürəm, onların təhsilini mən çatıra bilmirəm. Hanım, mənim heç nəyində xəbərim olur, məhkəmənin qətnaması var. Mənə deməli, keçən həftə idarə tərəfdən mənə xəbərdarlıq olur ki, həm haqqından bu ay 20% tutulacaq. Mən indi ayrılmışam. Getmişəm rayon məhkəməsinə, getmişəm banka, demişəm ki, bir araşdırım görüm, bu nə söhbətdir. Hələ yox, hələ bu vaxtda heç məlumat verməmişəm, amma bankda mən demişəm, məcburam, ərizə verim, işdən çıxım. Ondan sonra gəlsin bu dövlət üç uşağı, onda oxuyur. Deyir, bu il insan sənət verməlidir, əsgər getməlidir. Ama bu vəziyyətdə yaşayıram. Mənim heç bir yerdən gəlirim yoxdur. Mən özüm qaz ixrac işləyirəm, amma haqqım 550-600-dür. Anamın pensiyası da ki, belədir ki, yəni onun davası, dərmanı. Bax, mən qardaşım evdə yaşayım. Niyə mənim öyle evim olmamalıdır? Nəyə görə? Mamam mənlə yaşayır. Mən hələ bugünə kimi hər hansı bir qurumdan görmədim ki, məni bir çağırsınlar, bir, nəyəsə bir kömək elədi. Sağ başa ölçə başında Cənab İlham Əliyevə, Beynəlxalq xanım, birinci xanımına, Leo Bank'ın əsas prezidenti kimi olan, Daxili İşlər Nazirliyinə, bu banklarla bağlı bir araşdırsın, korrupsiya idarəsinə araşdırsın. Əsasən mənim problemim evlə bağlıdır, anamın vəziyyəti ilə bağlı. Nəsim İlhan İncə başlısına. Sosial Müdafə Fondunun rəsmi nümayəndə heyətindədir ki, bugünə kimi bir anamla bir maraqlamayıblar. İstəmirəm, onların heç bir şeyinə lazım deyil mənə. Şükürlər, acından ölmürük ki, yox. Müəyyən bir qədər də heç olmasa bir evlə bağlı, o ona görə onun haqqıdır. Biz hansı dövrdə yaşayırıq? Biz indi bu dəqiqə sağ olsun prezidentimiz, Ali Baş Komandanımız. Niyə bu yaşda mən bunu hansı vəziyyət almalıyam? Hansı sabaha görə, kimə görə, Nəsim İlhan İncə başçısına görə, dəfələrlə getmişəm, yazmışam, heç soruşmuyub ki, insan sən kimsən, nəticən, sənin dərdin nədir? Bilməz, şəhid qardaşım, inanırsın xanım, nə demişsə, sən elə bir acanlar bu vəziyyətdir ki, elə bir mənim bunlara necə deyim, necə, mən söz tapa deyə bilmirəm ona, heç nə.